الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على نبينا محمد وعلى آله وصحبه أجمعين. ربimize şükürler olsun. Rabbimizi verdiği bütün nimetlere göre şükürler olsun. Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beytine, ashablarına, hak yoluna gidenlere uca Allah'ın salavatı, xeyir duası olsun. Uca Allah'a ettiğimiz bütün dualarımızı qəbul eləsin. Biz əvvəlki söhbətlərimizdə Allah Taala'nın gözəl adlarından götürmüşdük. Yəni adların qısa mənası ki, bu adlarla biz dua edək həmişə. Çünki adlarla dua etmək, Allahın gözəl adlarına dua etmək, duaların qəbul olunması üçün ən gözəl nədir? Ədəblərdən birisidir ki, bir insan Allahın adlarını həm əzbər bilər, sadəcə əzbər deyil, əzbərdən sonra onun mənalarını bilər və o mənaları bildikdən sonra Allah Taala'nın gözəl adları ilə uca Allaha dua edər. Biz çox adları götürmüşük Rəbbimizin. Əl-əvvəl vəl-əxir vəl-zahir vəl-batin və digər bir çox adları götürmüşdük. Yəni, artıq 20-dən çox adları götürmüşük. Bugün götürəcək Əl-Latif adı. Əl-Latif Rəbbimizin gözəl adlarından birisidir. Yəni, bəndlərinə qarşı mülayim olan, lətif, lütf sahibi, lütfkar. Allah latifun bi ibadihi. Allah Taala qullarına qarşı lütf sahibidir. Yarzuqu men yasha, istədinə ruzusunu verir. Və huval qaviyyul aziz, o güclüdür, əzizdir, izzət sahibidir, güc qüvvə sahibidir. Latif mi esma'il husna, Allahın gözəl adlarından birisidir. Yəni huvallazi yaltafu bi abdihi fi umurihi dakhili al mutaalliqa bi nafsihi. Allah Taala bir insanın nəfsinə qarşı lütfkardır. Yəni daxili nəfsi, qəlbi, o, bu hansı mənəvi məsələlərə bağlıdır. Yəni, Allah sən lütf etməsə, sən iman sahibi ola bilməzdin. Allah sən lütf etməsə, qəlbində rahatlıq olmazdı. Vəsvələsələrdən uzaq olmazdın. Və həmçinin, və yaltaxu bi abdihi fi umuril xariciyyəti anhu. Həmçinin digər məsələlərdə də Allah Taala bəndlərinə qat lütf sahibidir. Yəni, nəyə ehtiyacı varsa bir insanın, Allah Taala o insanı ona yönləndirər bu mənada. Yəni, bu da Allah Taala əlbəttə ki, elmi, hikməti, rəhməti, Allahın səxavətinə dəlildir ki, Allah Taala qullarına qarşı lütuf sahibidir. Yəni, lütuf sahibi, lütufkarlı, ya latif deyərək dua edə bilər, ya latif, mənə qarşı lütufkar ol, dualarımı qəbul eylə, sən lütfünü istəyirəm, mərhəmətini istəyirəm. Yəni, lütuf sahibi Allah Taala qullarına onların rahat formada, onlara rahat olan formada nemətlərini yetirən deməkdir. Allahın ən gözəl nədir? Əsmaül Hüsnədən birisidir. Yəni Lutif, Latif, ennəul xabirul ləzi əhata ilməhu bil əsrar. Allah Taalanın hər bir şeydən xəbərdardır. Yəni insanın daxilində olan vəsvəsələr, qəlbindən keçən istək və arzuları, hər bir şeyi Allah Taala nədir bilir. Yəni Allah Taala hər şeyə qadirdir. Həmçinin Allah Taala'nın lütfü ki, o vəli qullarına ki, vəli qullar ki, yəni yaxşı əməlləri edərlər, pis əməllərdən çəkinərlər, Allah Taala onlara ehsanını bol verər, Allah Taala onları uca dərəcələrə yüksəldər öz lütfü ilə, hər bir şeyi rahatlaşdırar, çətinlikləri onlar üçün rahatlaşdırar. Həmçinin də Allahın lütfündəndir ki, Allah Taala sevdiyi bəndlərini imtihana çəkər ki, onları paklaşsın, paklaşdırsın, günahlarını bağışlasın. Necə ki, Allah Taala peyğəmbərləri imtihana çəkib, salih qullarını imtihana çəkib. Bu Allahın lütfündəndir. Çünki insan bilmir sonunda onu nə gözləyir və insan bilmir axirətdə onu nə gözləyir. Əgər bu dünyada Allah Taala səni imtihana çəkibsə, bu onun lütfündəndir ki, Allah Taala səni paklamaq istəyir, Allah Taala sənin səbrini yoxlamaq istəyir. Ona görə nədir? Çünki əsas nədir? Əl-aqibə, son, aqibət nə olacaq? Ona görə nədir? Bu da Allahın lütfündəndir bir insanın imtihana çəkilməsi, müsibətə düşər olması. Ona görə bir mömin buna görə üzülməli deyil, sıxılmalı deyil. Əksinə, səbirli olmalı deməlidir ki, hər bir şeydə Allahın hikməti var. Rəbbim lütf sahibidir. Nemətində də lütf sahibidir. Altta bir imtihana çəkilsə lütf sahibidir. Burada bir qaranlıq məqamlar var. Mən bunu bilməsəm də aqibəti gözəl olacaq. Həm bu dünyada, həm də axirətdə. Altta sevdiyi qullarını imtihana çəkər ki, onları yüksək dərəcələrə yüksəltsin. Həmçinin Allah Taala onları sevsin. Bu da onun lütfündəndir. Ona görə də nə qədər Allahın lütfündəndir ki, insanlar bunu bəlkə düşünüb dərk eləyə bilmirlər. Və yaxud da ki, bu barədə bəzən görsən ki, bəziləri üzülür. Axı, niyə belə oldu? Amma sonunda görsən ki, sevinirlər ki, nə yaxşı belə oldu. Çünki gələcəyi biz bilmirik. Ona görə mömin səbirli olmalıdır və Allahın
bu gözəl adı ilə hər zaman dua etməli və Rəbbinə güvənməlidir ki, mənim Rəbbim lütf sahibidir. Nemətlərində lütf sahibidir. Allah təala bir imtihana çəkirsə, onda da lütf sahibidir. Bəzən görsən, insanın cəhalətindəndir ki, başına bir müsibət gələndə üzülür, sıxılır. Çünki o, Rəbbini tanımamağından irəli gəlir. Çünki o, bilsəydi, Rəbbi onun üçün nə saxlayıb, aqibətini gözləyir. Həm bu dünyada, həm axirətdə. Heç zaman nədir? Əlbəttə ki, üzülməzdir. Əksinə deyər ki, Rəbbim lütuf sahibidir. Yəni, Allahın bu adı ilə gəlin çoxlu dua deyə, ya Latif. Allahım, sən lütuf ki sahibsən, lütufkarsan. Mənə qarşı lütufkar ol. Yəni, dualarımı qəbul elə, neymətlərini bol-bol ver, dünya həyatını mənim üçün rahatlaşdır, axirətini mənim üçün rahatlaşdır, evladlarımı qoru, evladlarımın yaşayışını rahatlaşdır. Lütufkardır Rəbbimiz. Bu adına, yəni, çoxlu nədir? Dualar etmək lazımdır. Həmçin Rəbbimizin qarib adı. Qarib. Yəni, dua edərkən, ya Latif, həmçin ya qarib. Altı Quran kəni buyurur, Fəstəxfiruhu, ondan bağışlanma diləyin, Fümmə tubu iləyhi, tövbə edin, İnna Rabbi qaribun, mucibun, Rəbbim yaxındır, mucib duaları qəbul edəndir. Altı Quran kəmdə Hud surəsi 61-ci ayədə buyurur. Bu Allahın nədir? Ən göz adlarından birisi nədir? Əl-qarib, yaxın. Yaxın iki qismə bölünür. Qurbun am, ümumi yaxınlıq, ihatat bi ilmihi. Allah da elmi ilə hər bir şeydən xəbərdardır. Hər bir şeyə yaxındır. Və insanın şah damarından da özünə yaxındır uca Allah Taala. Buna deyilər ki, ümumi yaxınlıq. Elmi ilə hər şeyi Allah Taala eləyib, əhatə edib. Və qurbul xas, var xüsusi yaxınlıq. O kəslər ki, Allaha dua edirlər. O kəslər ki, Allaha qulluq edirlər. O kəslər ki, Allahı sevirlər. O kəslər üçün olan Allahın xüsusi bir yaxınlığı. Bu yaxınlıq ki, Allahın sevgisini qazanmağa gətirib çıxarır. Bu yaxınlıq ki, sonunda Allahın sevgisi var. Bu yaxınlıq ki, Allahın inayəti yardımı altındadır. Hər bir işində duasını qəbul edir. Allah təala həmən insanı qoruması altına alır. Nəyə görə? Çünki o insan vacibləri yerinə yetirir, günahlardan çəkinir. Və izə sələk ibadi anni fə inni qarib. Qullarım, mənim barədə sorursalar, de ki, mən onlara yaxınam. Fə inni qarib. De ki, də demir ki, mən onlara yaxınam. Qullarım, mənim barədə sorursalar, mən onlara yaxınam. Hətta de ki, sözün demir ki, insanlar elə zənn etməsinlər ki, Peyğəmbərimiz s.ə.v. Allahla duada vasitəçidir, xeyr. Dua birbaşa Allahdan istənilir. Baxın, deyək ki, o izə sələk ibadi anni, qullarım mənim barəmdə soruşsalar, fə inni qarib, mən onlara yaxınam, ucibu dəvətə da'i, dua edənin duasını qəbul edərəm. Ona görə nədir? Xüsusi bir yaxınlıq. Buna kimlər nail ola bilər? Hər zaman Allah təala onun dualarını qəbul etsin, hər zaman Allahın qoruması altında olsun, Allahın inayəti altında olsun. Əlbəttə ki, dualarla, ibadətlərlə yaxınlaşarlarsa Allah Taalaya, vacibləri yerinə yetirib, hələ üstəli müstəhəb ibadətlərlə bir insan yaxınlaşarsa, müstəhəb namazlar, gecə namazı olsun, digər namazlar olsun, Ramazan orucuna əlavə digər aylara tutulan müstəhəb oruclar olsun, o Allah Taalanın xüsusi yaxınlığına girər. Yəni, hər zaman Allah Taala onu eləyər, duasını qəbul edər. Ona görə dualarında hər zaman nədir nə? Ya qarib, duaları qəbul edən. Sən yaxınsan, ey Rəbbim, ya qarib. Həmçinin əl-mucib, Allah təala nədir? Əsmə, Allah təala ən gözəl adlarından birisi. Mucib. Mucib yəni dua edənlərin duasına cavab verən. Ona görə duada da alanda deyən ki, ya qarib, ya latif, ya qarib, ya mucib. Allah təala sevir ki, bir bəndə bu adların mənasını bilir və bu adlarla uca Allah təalaya çox-çoxlu nəyini dualar edir. Əl-mucib. İcabə əmmə, ümumi çağırışa cavab vermək. Mən dəə, hər bir kəs kim dua edərsə, altından bir şey istəyərsə, və qad rabbukum udu'unu əstəcibrəkum, Rəbbiniz buyurdu ki, mənə dua edin, duanıza cavab edin. Dua el-məsələ, yəni Allah-ıqdan bir şey istəmək. Deyir ki, Allahım əətini, ey Rəbbim, mənə filan bir şey ver, Allah məndən filan bir şey uzaqlaşdır. Bunu hər kəs edir. Salih insanda, fasik insanda və Allah təala hər bir insanın o halına görə duasını dinləyər, qəbul edər hikməti ilə. İstədiyi duanın mislini verər, bərabərini verər, ya özünü verər və yaxud da ki, ona lazım olanı verər. Çünki Allah bilir kim nəyə layiqdir.
Bu da Allah'tan əlbəttə ki, səxavəti nədir? Dəlildir ki, Allah Taala'dan istəyən hər kəsə verər. Salih insan olsun, fasik olsun. Bu nədir? Ümumi dualara cavab. Ona görə nədir? Bir insan sadiq qəlbindən, sidq qəlbindən Allah Taala'dan dua edərsə, Allah Taala onu eləyər, duasını qəbul edər. Necə ki, peyğəmbərlər dua etdi, Allah Taala dualarını qəbul etdi. Həmçinin bir insan sadiq olarsa duasında, Allah Taala eləyər, onun duasını qəbul edər. Ona görə Peyğəmbərimiz s.ə.v. çox zaman nə ilə müsəlmanlar üçün dua edərdi. Bir də var, əl-icabə xassa, xüsusi cavab. Yəni, ümumi cavab, hər kəsin duasını qəbul edir, Allah Taala sizin qəlbində istəyərsə, yəni, istədiyi bir şey verər və onun mislini bərabərə. Bir də var, icabə xassa, xüsusi cavab, çağırışa cavab. Nədir bu? Bunun da bir neçə səbəbləri var. Olan birisi nədir? Da'vatil muhtar. Ehtiyaclı halda insanın dua etməsi. Hansı ki, bir insan çox şiddətə düşüb, bir müsibətə düşüb olub, sıxıntı içərisindədir, o zaman səmmi qəbdən Allah dua edir, Allah da onu inəyər, duasına cavab verər. Əmmən yücibul muhtarra idə də'ə sıxıntıda olanın duasına cavab verən kimdir, deyər Allah da Quran kəndə buyurur. Yəni, xüsusi çağırışa cavab nə deməkdir? Şiddətil iftiqar. Bir insan Allah Taala'ya nə qədər möhtac olduğunu anlayırsa, o qədər Allah Taala'nın çağırışına nə edir? Tez cavab verər, xüsusi cavab. Yəni, istədiyini verər. O anda onun imdadına yetişər. Yəni, qəlbən Allaha, Allah qarşısında ona möhtac olduğunu, Allahın isə heç bir şey möhtac olmadığını, Allah dərgahında Allahın fağır olduğunu, möhtac olduğunu, acizliyini qəlbən hiss edər və dua edərsə, qəlbini Allaha bağlayarsa, Allah nə edir? Bu anda onun duasına cavab verər. Çünki nədir? Sıxıntı anında o qəlbən edilən dua insan acizliyini anlamasında xüsusi nədir? Bir hikmət vardır ki, Allah onun duasını tez qəbul edər. Yəni, həmçinin Allahın adları və sifətlərlə dua etmək buna daxildir. Həmçinin xəstənin duası, məzlumun duası, oruç tutanın duası, valideynin evladına edən dua və yaxud da ki, müəyyən bir vaxtlarda edilən dualar, gecənin üçdə bir hissəsində edilən dualar, sübh çağında edilən dualar, əzanla iqamə arasında edilən dua, əzan vaxtı edilən dua, əzandan sonra, həmçinin yağış indiyi vaxt, yağış yağarkən edilən dua və s. Buna deyilər ki, xüsusi nədir? Çağırışa cavab. Çünki o zaman insan daha çox Allah-u Teala'ya ehtiyac olduğunu qəlbən yaşayır. Bu da Rəbbimiz nədir? Ən gözəl adlarından birisidir. Ya Latif, ya Qarib, ya Mucib adlarını götürdü. Uca Allah-u Teala etdiyimiz bütün dualarımızı qəbul eləsin. Ey Rəbbimiz, ya Latif, ya Qarib, ya Mucib, kimin nə istəyə arzusu varsa istəyin arzusuna çatdır. Kimin duası varsa dualarını qəbul elə. Allahım, sən bizləri Şaban ayına və həmçin Ramazan ayına yetişdir. Allahım, sən bizim evladlarımızı qoru, ailələrimizi qoru, sən bizim bu gözəl vətənimizi qoru, əminəmanlığımız, sabitliyimiz daimi olsun. Sən bizim vətənimizin xidmətində duran, keşində duran əskərlərimizi qoru, sağ-salamat ailələrini qovuşdur. Amin.